Salam everyone, welcome back to Learn Azerbaijan today. In today's episode, I will talk about how do we find our way around the city. But before we get started, I want to mention our one-on-one Azerbaijan lessons. If you're interested in personalized language instruction, please check out the first link in the description below to apply and see if our lessons are the right fit for you. Let's get started. First one is düz getmək. Düz getmək. Düz getmək. Düz getmək means go straight. Go straight. Go straight. Düz getmək. For example, bu küçədə düz gedin və sola dönün. Bu küçədə düz gedin və sola dönün. Bu küçədə düz gedin və sola dönün means go straight on this street and turn left. Go straight on this street and turn left. Bu küçədə düz gedin və sola dönün. Go straight on the street and turn left. Sağa dönmək. Sağa dönmək is turn right. Sola dönmək, I just said this. Turn left. Sağa dönmək and sola dönmək. Sağa dönmək is turn right. Sağa dönmək, turn right. Sola dönmək, turn left. For example, buradan sağa dönsəniz məktəbə çatacaqsınız. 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 Means if you turn right here, you will reach the school. If you turn right here, you will reach the school. You will reach the school. If you turn right the way, turn right here, you will reach the city. I'm sorry. If you turn right here, you will reach the school. Means burada sağa dönsəniz məktəbə çatacaqsınız. Buradan sağa dönsəniz məktəbə çatacaqsınız. Means if you turn right here, you will reach the school. Sola dönmək is turn left. Sola dönmək, turn left. For example, sonuncu mağazadan sonra sola dönün. Sonuncu mağazadan sonra sola dönün. Sonuncu mağazadan sonra sola dönün. Means turn left after the last shop. Turn left after the last shop. Turn left after the last shop. Sonuncu mağazadan sonra sola dönün. Sonuncu mağazadan sonra sola dönün. Bu ünvan hardadır? Bu ünvan hardadır? Bu ünvan hardadır? Bu ünvan hardadır means where is this address? Where is this address? Bu ünvan hardadır? For example, zəhmət olmasa bu ünvan hardadır? Zəhmət olmasa bu ünvan hardadır? Zəhmət olmasa bu ünvan hardadır? Means where is this address please? Where is this address please? Where is this address please? Zəhmət olmasa bu ünvan hardadır? Neçə dəqiqəyə çataram? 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 Means how long will it take? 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 Neçə dəqiqəyə çataram? How long will it take? For example, buradan ora neçə dəqiqəyə çata bilərəm? Or just çataram. Buradan ora neçə dəqiqəyə çata bilərəm? Buradan ora neçə dəqiqəyə çata bilərəm? Means how long does it take to get there from here? How long does it take to get there from here? To get there from here. Buradan ora neçə dəqiqəyə çata bilərəm? Yaxınlıqdakı aptek hardadır? Yaxınlıqdakı aptek hardadır? Yaxınlıqdakı aptek hardadır? Yaxınlıqdakı aptek hardadır? Means where is the nearest pharmacy? Where
is the nearest pharmacy? Pharmacy, yes. Where is the nearest pharmacy? Where is the nearest pharmacy? Means yaxınlıqdakı aptek hardadır? Yaxınlıqdakı aptek hardadır? Where is the nearest pharmacy? You will ask, how can I find the nearest pharmacy? How can I find the nearest pharmacy? You can ask like yaxınlıqdakı apteki necə tapa bilərəm? Yaxınlıqdakı apteki necə tapa bilərəm? Yaxınlıqdakı apteki necə tapa bilərəm? Means how can I find the nearest pharmacy? Bu yol bağlanıb. Bu yol bağlanıb. Bu yol bağlanıb. Bu yol bağlanıb means is this road closed? Is this road closed? Is this road closed? Is this road closed? Means bu yol bağlanıb. I want to call a taxi. Means taksi çağırmaq istəyirəm. Taksi çağırmaq istəyirəm. Taksi çağırmaq istəyirəm. Taksi çağırmaq istəyirəm means I want to call a taxi. I want to call a taxi. I want to call a taxi. Taksi çağırmaq istəyirəm. And that's it. I hope you enjoy. Personalized language instruction. Please check out the first link in the description below to apply and see if our lessons are the right fit for you. Don't forget to like, share and subscribe for more learning tips. Sağ olun and görüşene dek. Hi, my name is Rayala and I am the teacher here at the biggest Azerbaijani language channel on YouTube. You might have seen our videos before. If you're looking to take your Azerbaijani to the next level, whether you're moving to Azerbaijan, already living here, or maybe you've got an Azerbaijani partner, this is your sign to start learning properly. I also offer one-on-one private lessons. So if you'd like to learn directly with me, just check the link below and reach out. I'd love to help you on your journey. Let's get started today.